yaşam, hoşbeklik seninle olsun. Birleşim baş sponsoru Merkezi Klinika. Biz bir çox xəstəliklərlə bərabər ürək damar xəstəlikləri yönündən ciddi risk altındayıq. Aortal qapaq dediyimiz qapağımız var, hansı ki ürəkdən bədənə atılan qan məhz bu qapaqdan keçərək atılır. Yaşlı xəstələrdə, yanaşı problemləri çox olan xəstələrdə bu əməliyyatın riski kifayət qədər yüksək olur. Ürək damar xəstəliklərində irsiyyət çox vacib faktor. 2001-ci ildən fəaliyyətə başlayan Mərkəzi Klinikanın xəstəxanası sağlamlıqla bağlı istənilən problemə 7 gün 24 saat ərzində qəti həll gətirməkdədir. Orta Şərqin bir çox ölkəsindən xəstə qəbul edən xəstəxana xüsusilə ginekologiya, süni mayalanma, kardiologiya, ürək damar cərrahiyyəsi sahələrində beynəlxalq şöhrətə malikdir və əlbəttə ki, mərkəzi klinika ümumi cərrahiyyə, qulaq, burun, boğaz, terapiya, urologiya, ortopediya, travmatologiya, neyrocərrahiyyə, ginekologiya, gastroenterologiya, göz mərkəzi, evdə xidmət, uşaq sağlamlığı və xəstəlikləri kimi şöbə və bölmələri ilə də Azərbaycanda söz sahibidir. Mərkəzi klinika sizin sağlamlığınızın qayğısına qalmaqdan böyük məmnunluqdur. Əgər sağlamlığınız sizin üçün dəyərlidirsə, onu Mərkəzi Klinikanın xəstəxanasına əmanət edin. Biz bir çox xəstəliklərlə bərabər ürək damar xəstəlikləri yönündən ciddi risk altındayıq. Aortal qapaq dediyimiz qapağımız var, hansı ki ürəkdən bədənə atılan qan məhz bu qapaqdan keçərək atılır. Yaşlı xəstələrdə, yanaşı problemləri çox olan xəstələrdə bu əməliyyatın riski kifayət qədər yüksək olur. Ürək damar xəstəliklərində irsiyyət çox vacib faktor. Biz bir çox xəstəliklərlə bərabər ürək damar xəstəlikləri yönündən ciddi risk altındayıq. Aortal qapaq dediyimiz qapağımız var, hansı ki ürəkdən bədənə atılan qan məhz bu qapaqdan keçərək atılır. Yaşlı xəstələrdə, yanaşı problemləri çox olan xəstələrdə bu əməliyyatın riski kifayət qədər yüksək olur. Ürək damar xəstəliklərində irsiyyət çox vacib faktor. 2001-ci ildən fəaliyyətə başlayan Mərkəzi Klinikanın ürək damar cərrahiyyəsi şöbəsindəyik. Şöbədə bugünə qədər zəngin təcrübə və bacarığa malik tanınmış cərrahlardan ibarət heyət 10 mindən çox cərrahi əməliyyat həyata keçirib. Klinikada əməliyyat olunan ən az yaşlı uşaq 10 günlük, ən yaşlı xəstə 90 yaşlı qadın olub. Bugün ürək damar cərrahiyyəsi şöbəsində hər tip mürəkkəb qüsurların radikal korreksiyası aparılır. Mərkəzi Klinikanın ürək damar cərrahiyyəsi şöbəsində respublikamızda bir çox iliklərə imza atılıb və məhz burada klinikanın baş həkimi, tanınmış ürək damar cərrahı tibb elmləri doktoru Kamran Musayev və onun komandası tərəfindən respublikamızda ilk dəfə olaraq süni ürək köçürülməsi əməliyyatı icra edilir. Biz bir çox xəstəliklərlə bərabər ürək damar xəstəlikləri yönündən ciddi risk altındayıq. Aortal qapaq dediyimiz qapağımız var, hansı ki ürəkdən bədənə atılan qan məhz bu qapaqdan keçərək atılır. Yaşlı xəstələrdə, yanaşı problemləri çox olan xəstələrdə bu əməliyyatın riski kifayət qədər yüksək olur. Ürək damar xəstəliklərində irsiyyət çox vacib faktor. Əməliyyat masasında vəziyyəti ümidsiz olan bir xəstə uzanıb. O, ürəyin aortal qapağının stenozundan əziyyət çəkir. Belə insanlar bir ildən artıq yaşamırlar. Qapaq işləmədiyi üçün qan ağciyərlərdə dayanıb qalır. Nəticədə bərk təngi nəfəsli hərəkət etməyə mane olur. Əvvəllər belə xəstələri xilas etmək üçün ürək üzərində böyük açıq əməliyyat keçirirdilər. Ürəyin özünü dayandırırdılar. Onun yerinə xüsusi maşın işləyirdi. Amma ağır əməliyyatı yaşayan bəzi xəstələr sonra dözmürdülər. Məhz belə xəstələr üçün də ürək əməliyyatının ən yeni texnologiyası yaradıldı. İndi yeni üsulla ürək qapağını bıçaqsız və kəsiksiz dəyişmək mümkündür. Bu, ürəyin süni qapağıdır. Həcimli görünən bu qurğunun omba hissədən kiçik bir deşik açmaqla aortaya daxil edilməsi doğrudan da heyrət edicidir. Gördüyünüz bu üç qarmaq aortal qapağındır. Üç qarmaq da ürəyin son mədəciyi tərəfindən görünür. Amma həmin qurğunu aortal qapağa daxil etməzdən əvvəl onu sterilləşdirilmiş buza qoyurlar. Soyuğun təsirindən qapaq özü borucuq kimi bükülür və ombadan açılmış deşikdən həmin borucuq xüsusi kateter vasitəsilə düz ürəyin özünə ötürülür. Proses rentgen monitorunun nəzarəti altında keçirilir. Bu qurğunu tibbdə stent adlandırırlar.
aortanın daxilində o çətir kimi açılaraq xəstə aortal qapağı əvəz edir. Baxın, siz onu rengen monitorunda da görürsünüz. Süni qapaq dəqiqliklə yığılıb, implant olmasına baxmayaraq, bundan sonra xəstələrin həyatına təhlükə yaratmır. TAVI adlanan bu əməliyyatı əvvəllər yalnız İngiltərədə, Almanyada və Amerikada keçirirdilər. Bugün TAVI üsulu ilə əməliyyatı artıq Azərbaycanda da həyata keçiriblər. Həkimlərin dediklərinə görə pasiyent 10-12 il ürəyi haqqında ümumiyyətlə heç nəyə yada salmır. Yeganə rahatsızlıq ürəyin çəkisinin 2 qram artmasıdır. Bu da qapağın süni olmasından irəli gəlir. Nə olar ki? Əvəzində ürək fasiləsiz işləyəcək. Bəli, maraqlı mövzularımız, maraqlı rubrikalarımız davam edir. Gördüyünüz kimi bizim burada qonağımız doktor Kamran Musayevdir. Kardiyocərrah, yəni ürək damar cərrahı və eyni zamanda Mərkəz Klinikanın baş həkimi, eyni zamanda Azərbaycan Kardiyocərrahlar Cəmiyyətinin, elədir, doğrudur mu? Ürək damar cərrahiyyəsi cəmiyyətinin sədri və aramızda gördüyünüz kimi ürəyin maketi dayanıb. Ürəyin maketi elə öz içimizdəki ürəklərimiz də bir-birimizə yaxındır. Maşallah, artıq 91-ci ildən biz bir yerdə yemişik, içmişik, qalxmışıq, necə deyərlər. Yəni, bir yerdə böyümüşük. Çox yaşa komandasına da çox yaxındı Kamran doktorumuzun. Və Kamran doktorun başqa bir xüsusiyyəti ondan ibarətdir ki, Kamran doktor ildən mütləq 2-3 dəfə bir sensasiya eləməlidir. Sensasiya eləyəndə onu təkrar dəvət edib bu sensasiyanın məqsədini çox yaşada təqdim eləmək artıq bizim necə deyir adətkərdə oldu. İndi də Kamran doktor gel bir gözəl bir iş gördülər. Bu gözəl bir iş həm yeni bir işdir, həm məsuliyyətli işdir, həm də işin artıq, o necə deyərlər, müdriklik dövrünün belə çıxartdığı meyvələrdir, yəni müdriklik meyvələrdir. Biz də ona görə onu bir özünü bir çağırdıq ki, bax, maketdə qoyduq qabana ki, bizə izah eləsin. Görülən işlər nədir, bu hansı insanlara kömək eləyir və nələrdən qurtardı insanları? Bəli, bizim sizin bəhs etdiyiniz TAVI əməliyyatını biz bir müddət əvvəl klinikamızda ilk dəfə bir xəstəmiz üzərində icra etdik və bu TAVI əməliyyatı Respublikamızda aparılan ilk TAVI əməliyyatı idi. TAVI əməliyyatı nə deməkdir? Transkateter aortik valv implantasiyası, yəni aortal qapağın kateter vasitəsilə implantasiya olunması əməliyyatıdır. Bildiyiniz kimi, ürəyin qapaq xəstəlikləri içində aortal stenoz ən çox rast gəlinən qapaq xəstəliklərindən biridir. Və aortal stenoz tam ürəyin çıxımında, bu aorta damarının başlanğıcında, bu aorta dediyimiz əsas ana damarımızdır. Və burada, tam burada ürəyin çıxımında aortal qapaq dediyimiz qapağımız var, hansı ki, ürəkdən bədənə atılan qan məhz bu qapaqdan keçərək atılır. Həm ürəyin özünə gedən qan, həm beynimizə gedən qan, həm ayağımıza, hər yer hamısı buradan keçir. Hamısı bəli, tamamilə qan dövranı demək olar ki, buradan başlayır. Və bu qapaq ürək yığıldığı zaman açılır və ürək bağlandığı zamanda, daha doğrusu ürək boşaldığı zamanda qapaq bağlanmalıdır ki, diastolada qan geri ürək boşluğuna qayıtmasın, tam tərsi önə hərəkətinə davam eləsin. Bir çox səbəblərdən bu qapaqda funksiya pozulur və qapağın bu hərəkəti pozulur. Qapaq hərəkət edə bilmir və bu ciddi dərəcəyə gələndə biz bunu əməliyyat edirik və bu qapağı protezləşdiririk. Müxtəlif əlimizdə mexaniki və bioloji protezlər dediyimiz qapaqlar vasitəsilə bu qapağı protezləşdiririk. Amma son, mən deyərdim ki, 10 ildə bu əməliyyatlar kateterlər vasitəsilə icra olunur. Çünki bizim açıq metodla dediyimiz və ya klasik cərrahi ilə metodla dediyimiz əməliyyat süni qan dövranı yardımı ilə açıq ürək əməliyyatı şəklində olur. Açıq ürək əməliyyatı tərzində olan bir əməliyyatdır və bir qrup var ki, bu xəstələrdə, hansı ki, yaşlı xəstələrdir, yanaşı problemləri çox olan xəstələrdə bu əməliyyatın riski kifayət qədər yüksək olur. Və bəzən o dərəcədə yüksək olur ki, biz bu xəstələrə əməliyyat məsləhət görmürük. Çünki bilirsiniz, tibbin ən əsas şeyi bizim verdiyimiz xeyir zərərdən daha çox olarsa biz o əməliyyatı edirik. Bu risk o dərəcədə yüksək olur ki, biz bunları açıq metodla əməliyyat edə bilmirik. Məhz bu xəstələrdə son 10 ildə dünyada kateter vasitəsilə, qapalı metodla bu aortal qapağın implantasiyası əməliyyatları başladı. Avropada ilk dəfə 2002-ci ildə İnsan üzərində ilk dəfə Avropada, Fransada icra edildi bu əməliyyat və
2007-ci ildən sonra da Amerikada FDA icazəsi alınandan sonra 2007-ci ildən sonra da Amerikada icra olunmağa başladı və biz də sizin dediyiniz ənənəyə uyğun şəkildə bu yenilikləri təqib edirik və klinikamızda və respublikamızda icra etməyə çalışırıq. 2 ilə yaxındır ki, bu əməliyyatın icra olunması üçün də lazım olan hazırlıq işləri, həm kadrların yetişməsi, infrastrukturun tam təşkil olunması barəsində ciddi hazırlıqlarımız gedirdi. Çünki bu əməliyyatın icra olunması tam bir komanda işidir sözün həqiqi mənasında. Çünki orada sadəcə bu işi bilən kardiyocərrahların olması kifayətdir. Bu komandada mütləq kardiyologlar olmalıdır, anesteziologlar olmalıdır, reanimatologlar olmalıdır və buna təminat verən sizin infrastrukturunuz olmalıdır ki, bu əməliyyatı icra edəsiniz. Və biz də bu hazırlıqları bitirdikdən sonra bu xəstəmizdə, 79 yaşlı bir xəstəmizdə bu əməliyyatı icra etdik. Qadın xəstə, bəli. Yaşından da gördüyünüz kimi yaşı kifayət qədər irəli bir yaş idi. Yanaşı problemləri də kifayət qədər ciddi yanaşı problemləri vardı. Həm ürək cəhətdən vəziyyəti çox problemli idi, həm yanaşı problemləri vardı. Uzun illərin xroniki astım xəstəsi idi, xroniki anemiyası var idi. Onurğa sütunlarında anomaliyalar var idi. Yəni, bir çox yanaşı problemlər olan, çox düşkün və ciddi də ürək çatışmazlığı olan, klinikamıza kəskin ürək çatışmazlığı ilə müraciət edən bir xəstə idi. Bu xəstədə bu aortal qapaq tamamilə kirəçləşmişdi. Bu, yaşlı insanlarda görülə bilən bir şeydi və açıq əməliyyatın riski çox yüksək olduğuna görə biz bu metodu seçdik və xəstəmizə kateter vasitəsilə bu əməliyyatı icra etdik. Kateter... O əməliyyatı yeni kateter, yeni qapağı yerləşdirəndə köhnə qapaq nə edir ki, onu kəsib çıxartmışsınız herhalde? Xeyr, köhnə qapaq eyni ilə yerində qalır, bəli. Açıq əməliyyatdan fərqli o ki, yerində qalır, amma biz o balonla o qapağı genişləndirdiyimiz üçün qapaq tamamilə o yol açılır və kənarda sıxışaraq qalır və onun aortal qapağın bayaq göstərdiyimiz boşluğa yeni bioloji qapaq implantasiya olunur. Və biz də bu əməliyyatı da ürəyin zirvə nahiyəsindən kiçik bir deşiklə, kateter vasitəsilə Damarın içərisindən aparan burasında? Bəli, müxtəlif yollarla aparıla bilər. Damarların içərisindən də aparılır. Bud arteriyasından aparıla bilər, körpücük altı arteriyasından aparıla bilər, aortanın özündən açılıb taxıla bilər və ya ürəyin zirvə nahiyəsindən taxıla bilər. Bunların müxtəlif kriteriyalar var. Biz bu xəstədə ən uyğun, optimal olan zirvə nahiyəsindən kateter vasitəsilə zirvə nahiyəsi də bu hissədir bildiyiniz kimi. Buradan kateterlə, o kateterin üzərində o qapaq hazır yerləşdirilmiş bir sistemi var. Buradan irəlilədib tam bu nöqtəyə gəlinir və orada qapaq şişirdilərək implantasiya olunur və əməliyyat sonlandırılır. Yəni, təqribən 20-30 dəqiqəlik bir əslində proseduradır. Hansı ki, böyük bir əməliyyat. Bundan sonra müraciətlər, çünki mən bildiyim qədər kütləvi informasiya vasitələrində bu işıqlandırıldı kifayət qədər həqiqətən və artıq 10 ildir dünyada tədbiq olunur əməliyyatlar ilk dəfə nəhayət ki, Azərbaycanda da baş verdi. Yəni, planlaşdırırsınız mı? Var mı müraciətlər bu problemlə bağlı? Tabi, əməliyyatı mən deyərdim ki, son illərin kardiyologiya və kardiyocərrahiyyədəki ən mühüm yeniliklərindən, inqilabi dəyişikliklərindən biridir. Çünki kateter vasitəsilə bu qapaqların implantasiya edilməsi açdıq. Bizim bu işlə məşğul olan mütəxəssislərin önündən tamamilə yeni üfüqlər açır və mən inanıram ki, bu iş getdikcə daha da inkişaf edəcək və bizim bu respublikamızda ilk dəfə icra etdiyimiz əməliyyatdan sonra bəli, xüsusilə qapaq problemləri ilə müraciət edən xəstələr çox artdı, amma təbii ki, bu cür qapalı yolundan olunan, kateter vasitəsilə olunan əməliyyatı bir çox xəstəmiz istəyir. Çünki təbii ki, açıq əməliyyat çox insan olmaq istəmir. Amma hər əməliyyatın, vasif doktor da bilir, özünün göstərişi var. Yəni, açıq əməliyyatı ehtiyacı olan xəstələrə açıq əməliyyat eləmək lazımdır. Qapalıya göstəriş var isə qapalı eləmək lazımdır. Və bu əməliyyatın da bugünkü dünyadakı göstərişi ancaq yaşlı, yanaşı problemləri çox olan, açıq cərrahiyyənin çox riskli olduğu qrupda bu əməliyyatları icra edir. Ona görə bir çox xəstəmiz də, məsələn, yaşı çox cavan olan xəstələrimizdən və ya açıq əməliyyata göstəriş olan xəstələrimizdən bu əməliyyatı xahiş edən xəstələrimiz oldu. Əlbəttə ki, biz onlara icra etmirik. Burada tibbi göstərişlərə çox ciddi riayət eləmək lazımdır. Ümumiyyətlə, bu qapaqların pozulması əlbəttə ki, biraz
Mən həmişə bunun ictimai vəziyyətlə bağlayıram. Çünki bunların çoxunu bildiyiniz kimi revmatizmal ateş çorluyor. Yəni bu da əslində çox sadə olan bəzi problemlərin vaxtında həll olunmaması nəticəsində meydana gəlir. Bu da ictimaiyyətin biraz savad səviyyəsindən birlikdir. Amma ictimaiyyətin savad səviyyəsi Azərbaycanda son vaxtlar çox artdı. Bunu hamımız görürük. Və bu məqamda sözünüzü kəsirəm Vasif həkim icazənizlə. Bu ictimaiyyətin məlumatının artması və ya ictimaiyyətin tibbi mariflənilməsinin artmasında Çox Yaşa komandasının son illərdə Respublikamızın ictimai həyatında çox ciddi və müsbət mənada rol olub. Onun üçün mən bir həkim kimi öz minnətdarlığımı bildirirəm. Tüm Çox Yaşa komandasına. Çox təşəkkür edirəm. Biz belə fürsətdən istifadə eləmişkən, deyir, yaxşı bir sözlə, Bəhrəy bir daha söylədi, deyir, Molla gəlmişkən, deyir, ölən ölsün. İndi biz də burada Kamran doktoru tapmışkən, bu ictimaiyyəti maraqlandıran niyə sualları soruşacaq? Baxın, bu qapaq problemləri həqiqətən insanlarımız bu qapaq problemi yaşamayan və ya elə bir yaxını olmayan bir insan həqiqətən qapaq probleminin nə qədər dəhşətli bir şey olduğunu başa düşmürür. Yəni, mənim fikrimcə bir insan infarkt keçirməsi bu neysə başqa bir hadisədir, amma qapaqla ələ qədər problem olması bəlkə də 10, bəlkə də 20 infarkta dəyər. İndi bax, insanlar ürək məsələsində də, digər məsələlərdə olduğu kimi tibbi savadını artırmağa və özlərini qorumağa daha çox meyillidirlər. Bax, insanlar bəzən həkimə də getmək istəmirlər, sözün açıq qorxurlar, mən də bəzən şeylərdə qorxuram. Baxın, insanlar nələrini nəzarət altına alsınlar və özlərini risk qrupuna girib-girmədi, necə müəyyənləşdirsinlər? Qazanmasınlar bu xəstəliyi, çünki var anadan gəlmə qazanmasınlar. Həm də ki, məsələn, öz-özünə baxsın, desin ki, yox, məndə də dəyəsən risk ola bilər, hər şeyim yaxşıdır, amma mən gedin bir həkimə yoxlatdırım. Baxın, kimlər onun eləsindən çox? Ürək-damar xəstəliklərində irsiyyə çox vacib faktordur. Çünki əgər ailədə, birinci dərəcəli qohumlarımızda bu var isə, xüsusilə cavan yaşlarda biz ürəklə əlaqədar ciddi problemlər yaşamışsa ailəmizdəki birinci dərəcəli yaxınlarımız, biz bir risk qrubundayıq. Və ya digər tərəfdən bizim uşaq vaxtı, məsələn, qapaq xəstəliklərinə qədər siz dediniz, revmakardit keçirilibsə, hələ o vaxtında necə müalicə olunub, profilaktikası olub-olmayıb, əgər revmakardit keçirilibsə, bu bilinirsə, bilinməlidir ki, bunun ürək-qapaq xəstəlikləri yönündən risk qrubundadır, bunu bilməliyik. Və bunlardan da daha vacib olan çox sadə şeylər var, hansı ki, biz onu bilə-bilə özümüz risk qrubuna daxil edirik. Məsələn, bunlardan tütün məmulatlarından istifadə olunması, yəni sigarətdən istifadə olunması. Misal üçün, ən önəmli şeylərdən bir dənəsi bədən çəkimiz, kilomuz məsələsində əgər bizim normadan artıq bir çəkimiz var isə, biz bir çox xəstəliklərlə bərabər ürək-damar xəstəlikləri yönündən ciddi risk altındayıq və biz bu bədən çəkimizi normada saxlamağımız tamamilə bizim öz əlimizdə olan bir şeydir. Biz bunu çox asanlıqla edə bilərik. Bunu da necə edəcək? Həm yemək, qidalanma məsələmizi nizamlayacaq, həm də fiziki aktivliyimizi artıracaq. Yəni, ürək-damar xəstəliklərindən qorunmaq istəyiriksə, biz hər gün sutqa ərzində 30 dəqiqə özümüzə ayıracaq və bu 30 dəqiqə iti addımlarla yeriyəcək. Bu belə bizi gələcəkdə yaşaya biləcəyimiz çox ciddi ürək-damar problemlərindən qoruya bilər və çox sadə nəbzimizə biz özümüz baxa bilərik. Yəni, çox sadə ölçə bilər. Çox sadə, buradan biz... İnsanma bu bilək nahiyyəsində? Bilək nahiyyəsində, buradan sadə bir özümüz, nəbzimizi saya bilərik. Yəni, bu nəbzimiz bizim normal şərtlərdə, yetişkin bir insanda 60 ilə 100 arasında olmalıdır. Yəni, bunun 60-ın altında və ya maksimum 100-ün üzərində isə biz bu nəbzdə bir anormallıq var deməkdir. Hələ-hələ normal şəraitdə, iş şəraitində, ev şəraitində ağır bir fiziki iş görmürüksə və s. bu nəbzdə bir anormallıq var isə bu çox ciddi ürək xəstəliklərinin də əlaməti ola bilər. Biz bunu özümüz də ölçə bilərik. Dediyiniz kimi, bundan ötürü həkimə getməyə ehtiyac yoxdur. Qan təzyiqini artıq mən bugün elə hesab edirəm ki, hamımızın evində qan təzyiqini ölçmək üçün alətlər var. Bundan ötürü həkimə getməyə ehtiyac yoxdur. Qan təzyiqində məsələ, bizə hələ də o xəstələr gəlir. İllərlə 140, 150, 160, 180 təzyiqlə yaşayırlar və bunun təzyiqdir, 10 ildir belədir, bunun işçi təzyiqidir, bu artıq alışıb. Halbuki bugünkü təbabət işçi təzyiqi adında bir şey qəbul eləmir.
bugünkü kardiyologlar, kardiyocerrahlar Homo sapiens növünə mənsub olan canlılar üçün, yetişkin bir insan üçün yəni qəbul etdiyi təzyiq 120-90-85. Normal təzyiqimiz bu olmalıdır. Əgər yetişkin bir insanın təzyiqi 120-85-90'ın üzərində isə burada ciddi bir problem var. Bizim qan təzyiqimiz yüksəkdir. Bunun səbəbi mütləq müəyyənləşdirilməlidir və vaxtında çox sadə bir iki dərmanla uzun illər bu qan təzyiqinin yüksək olması sizə heç bir problem yaratmadan yaşaya bilərik. Halbuki biz bu qan təzyiqini vaxtında ciddiyə almayıb, uzun illər bu yüksək təzyiqlə gəzib, özümüzü də mənim işçi təzyiqim belədir, bu elə belə mən daha yaxşı oluram deyib biraz da özümüzü aldatsaq, ürəklə əlaqədar, beyinlə əlaqədar çox ciddi fəsadlar ortaya çıxarda bilər. Və nə qədər də Azərbaycan tibbi inkişaf eləsə də Azərbaycan tibbi artıq TAVI kimi, yəni mürəkkəb əməliyyatlar, belə ürəyin zirvəsindən deyişdik, girdik, orada qapaq deyişdik. Onu xatırladım ki, bunun açıq əməliyyatı 4-5 dağda yaxın çəkir. Yəni, bu 20 dəqiqə eləməyi bacarsalardı, nə qədər də Kamran doktor kimi bizim həkimlərimiz olsa da, siz yenə də sağlığınızı qoruyun ki, ümumiyyətlə, tibbi müdaxilələrə və tibbi xidmətə həqiqi mənada ehtiyac duymayasınız. Mən əminəm ki, bir insanın həkimə az ehtiyac duyması eyni zamanda onun xoşbəxtliyidir. Çox minnətdarız. Çox sağ olun ki, vaxtınızı bizlərdir. Təşəkkür edirik. Sağ olun. Az sonra, 2001-ci ildən fəaliyyətə başlayan Mərkəzi Klinikanın ürək-damar cərrahiyyəsi şöbəsindəyik. Şöbədə bugünə qədər zəngin təcrübə və bacarığa malik tanınmış cərrahlardan ibarət heyət 10 minlən çox cərrahi əməliyyat həyata keçirib. Klinikada əməliyyat olunan ən az yaşlı uşaq 10 günlük, ən yaşlı xəstə 90 yaşlı qadın olub. Bugün ürək-damar cərrahiyyəsi şöbəsində hər tip mürəkkəb qüsurların radikal korreksiyası aparılır. Mərkəzi Klinikanın ürək-damar cərrahiyyəsi şöbəsində Respublikamızda bir çox iliklərə imza atılıb və məhz burada klinikanın baş həkimi, tanınmış ürək-damar cərrahı tibb elmləri doktoru Kamran Musayev və onun komandası tərəfindən Respublikamızda ilk dəfə olaraq süni ürək köçürülməsi əməliyyatı icra edilir. 2001-ci ildən fəaliyyətə başlayan Mərkəzi Klinikanın xəstəxanası sağlamlıqla bağlı istənilən problemə 7 gün 24 saat ərzində qəti həll gətirməkdədir. Orta Şərqin bir çox ölkəsindən xəstə qəbul edən xəstəxana xüsusilə ginekologiya, süni mayalanma, kardiologiya, ürək-damar cərrahiyyəsi sahələrində beynəlxalq şöhrətə malikdir. Və əlbəttə ki, Mərkəzi Klinika ümumi cərrahiyyə, qulaq, burun, boğaz, terapiya, urologiya, ortopediya, travmatologiya, neyrocərrahiyyə, ginekologiya, gastroenterologiya, göz mərkəzi, evdə xidmət, uşaq sağlamlığı və xəstəlikləri kimi şöbə və bölmələri ilə də Azərbaycanda söz sahibidir. Mərkəzi Klinika sizin sağlamlığınızın qayğısına qalmaqdan böyük məmnunluqdur. Əgər sağlamlığınız sizin üçün dəyərlidirsə, onu Mərkəzi Klinikanın xəstəxanasına əmanət edin.